Xızır rayonundan olan Vətən müharibəsi şəhidlərinin rayonun baş yolunun kənarında vurulmuş plakatları Xızır rayonunun icra başçısı tərəfindən sökülür. Bu antimilli addım şəhid analarının etirazına səbəb olub. İcra başçısının bu hərəkətinin rayonda olan istirahat mərkəzlərinin reklam plakatlarının qarşısı kəsdiyi üçün edildiyi deyilir. Çünki özlərinə biznes gətirir ona görə. Səbir, qardaş deyir sökülmür də Əli. Əli. Şahmura. Qaşa. Bir də bunun qayda, qanun. Bu da şəhidimizin anasıdır. Bu da qardaşın plakatıdır. Bu da ikinci plakatdır. İkinci şəhidimizdir ki, bunun plakatını sökmək istəyirlər. Bu da şəhidimizin